Mingəçevirdə yol keçmək istəyən piyadanı minik avtomobili vurub. Muğan TV Qarabağ üzrə bölgə müxbiri xəbər verir ki, hadisə Aydın Məmmədov küçəsində baş verib. Həmin küçədə yaşayan 1986-cı il təvəllüdlü şəhər sakini Xəyal Məmmədovu yol keçərkən minik avtomobili vurub. O, hadisə törədən şəxs tərəfindən dərhal xəstəxanaya çatdırılıb. İlkin məlumata görə qəzaya piyadanın yolu ehtiyatsız keçməsi səbəb olub. Faktla bağlı araşdırma aparılır.